Bütün beynəlxalq müşahidəçilərin hamısı seçkin demokratik olduğunu dediyi halda Qabaqcadan hazırlanmış qərəzli məruzəni qoyub cibinə gəlib burada bir nağıl danışır. Ermənilərin sifarişi yerinə yetirir. Ermənistanda prezident seçkilərinə sifarişə nə oldu? Sən oldu. Amma burada seçki olub. Bütün beynəlxalq təşkilatlar bunu alqışır. Bu gəlib burada nağıl danışır. Pulla, kimisə pul hesabına gəlib burada qərəzli şeydir. Ehtiyac yoxdur onun məruzəsi başına qədər saxtadır, yalandır, qərəz üzərində qurub. Onu dinləməyə dəyinməz. Ehtiyac yoxdur, onu dinləməyə ehtiyac yoxdur. Aşbağın fikrini bildirməmişdir. İndi Aşbağın gözləyirir, görə onu indir. Gəlsin, Aşbağın həqiqətlərini əkil etdirsin. Mən sözümü deyirəm.